Axşamlar yatanda hesab kitab eləyəndə öz-özdən, çikim eləyirsə xoşbəxt insandır. Baxın, görün, bir dənə əməl tapa bilirsiniz ki, Qurana əl basasınız ki, bu əməl dəqiq Allah üçün idi. O gün qazancınız odur. O gündən qazancınız odur. Və o gün ruhunuzun ən gözəl vəziyyəti o bir əməli eləyən vaxtındaydı. Buna qiymət verə bilərsiniz. Təəssüf, indi zaman belə zamandır ki, din vasitəsi ilə hörmət qazanmaq istəyən insanların sayı çoxalıb. Çox pisdir bu. İnsan özünü təsdiq eləmək üçün rahat yol tapıb, girir dinin içinə, təsbih əlinə götürür, təzahür elətdirir özünü dindar kimi və dinin abrını aparır, etibar qazanır. Ən asan məsələdir, hamıda allatmaq olur. Din vasitəsilə özünə hörmət et.